Hoşçakalın. İnsanlar neler yapıyorlar? Biz bunlar. Kaka yığma, hala yığma gözde. Salam. Aziz ve değerli izleyiciler, her vaxtınız xeyir olsun. Her birinizi hoş gördük. Değerli izleyiciler, bugünə olan ikinci videomuzun çekilişinə başlamışıq. Birinci çekilişimizdə qeyd etdik ki, bugün də əskərlərimizə xeyirxah qardaşlarımızın maddi yardımı ilə sovqatlar alacaq və istərdim bugünkü aldığımız sovqatların vəsaitini kimlər göndərdi, onlar barəsində sizlərə məlumat verəm və hər birinizdən xahiş edirəm, dəyərli izləyicilər, videolarımızı elə bu anda like verin. Deməli, dəyərli izləyicilər, bugün əskərlərimizə ümumilikdə 25 min rubulluq, yəni Azərbaycan manatı ilə 550 manatlıq sovqat alacaq. Bax, bu 550 manatı kimlər göndərdi, onlar haqqında sizlərə məlumat vermək istərdim. Deməli, bunun 1000 rublunu təxminən 5 gün bundan əvvəl bizim xeyirxah qardaşımız Bərdəli qardaşımız göndərmişdi. 2000 rublunu adını çəkilməsini istəməyən bir qardaşımız, 1000 rublunu Padovskidən Ağzabədili qardaşımız göndərdi. 10.000 rublun Hazı Rasim qardaşımız, Hazı Rasim qardaşımız bizim xeyriyyə işlərə dəfərlərlə yardımlar göndərən qardaşımızdır. 1000 rublunu Narodiski şəhərindən, Masallı rayonun Gəyəçöl kəndindən qardaşımız. 10.000 rublunu isə Çelyabski oblasının Troski şəhərindən Göyçəli balası Şabmanov Ruslan qardaşımız göndərdi. Dəyərli izləyicilər, qardaşların ümumi göndərdiyi vəsaitə, yəni 550 manata bu günlərim Həzi qardaşın toptan satış mərkəzindən lazım olan həmişəki kimi gündəlik tələbat olunan siqaret, su, şirniyyat və digər məhsullar alıb aparıb bizim İgid qəhrəman əskərlərimizə çatdıracaq. Hər birinizdən xahiş edirəm, dəyərli izləyicilər, şərh bölümündə fəal olasınız, əskərlərimizə dualar edəsiniz, ümumi ordumuza dualar edəsiniz və hər biriniz həmişəki kimi qeyd edəsiniz, yazasınız ki, Qarabağ Azərbaycandır inşallah. Deməli, dəyərli izləyicilər, gördüyünüz kimi əskərlərimizə aldığımız məhsullar bunlardan ibarətdir. İskişonlu malakodur, bir karafka şirniyyatdır, kalfasa sosiskadır, deməli ciletlərdir, sonra deməli siqaretdir, zaygalkadır və karafkada nədirsə onu inşallah. Bəli, bayram kremidir və su şirniyyatdır. Ülvi! Ay Ülvi, gəl bir dənə zəhmət olmasa onu maşına yığım, mən gedim. Necə sınav var, ne yox? 2000 alın. Sağ ol, zəhmət olmasa. Fakturan Ülvihanı gətirim. Gət, fakturan da bitir. Bəli, dəyərli izləyicilər, 550 manat 70 qəpilik bu günlərim aldığımız, bax bu əskərlərimizə sovqatlarımızdır. Burada bütün alınan məhsulların adı və çeşidi, qiyməti buradadır. Kimə maraqlı olsa siyahıdan baxıb götürə bilərlər. Ya
hamısı burada kalır. Sağ olsun. Ha, qalsın, hamısı burada kalır. Oldu. Sağ ol, Allah sizden razı olsun. Mal gelmişsin. Deməli, dəyərli izləyicilər, biz qəhrəmanlarımızın yanındayıq. Salam, əziz əsgərlər, əziz zabitlər. Allah sizi qorusun. Bugün də sizə sovqat gətirmişik. Bunun vəsaitini Rusiyada yaşayan həm yerlərimiz göndəribdi. Allah canları sağ olasın. Çox sağ olun, var olun. Allah sizi düşmən gülləsindən qorusun inşallah. Maşın. Elə də ən vaxtında gəlmişəm. Bəlkə də yarım saat gec gəlsəm çatdı yaxşı. Hə, Allah qorusun. Salam söylə bizdən qardaşlara. Yenə bütün izləyicilərimiz sizə salam söyləyir. Sağ olsun. Sağ olsun. Allah üstünüzdə yar olsun inşallah. Sen qabağa qoy onu. Toz toz olar. Bax, toz olar. Hə, toz olar yəsə qabağa qoy. Siqaretli verir ha. Getdi siqaret. Getdi. Alır. Bax, bir dənə siqareti göstər, çəkilişə çıxsın. Ha, siqaret. Ha, krem. Bunları kabağa koy, kabağa. Allah hoşunuz olsun. Allah sizi qorusun. İnşallah günü gün olsun ki torpaqlarımızı tam düşmən işğalından azad edəsiniz. Gələk sizdən Qarabağımızda. Şuşamızda, Laçınımızda görüşək. İnşallah. Allah köməyiniz olsun. Sağ olun, təşəkkür edirəm. Sağ olun, sağ olun. Var olun. Dəyərli izləyicilər, çəkilişimiz sona çatdı. Allah sizləri qorusun, Allah əskərlərimizi qorusun. İnşallah. Videolarımıza like verməyi də unutmayın.